Sabahınız hayır olsun. Sizi Kempinski Oteli'nin açılışı münasebetiyle yürekten tebrik ederim. Çok büyük hadisedir. Bakı şehrinde dünya şöhretli oteller şebekesi olan Kempinski Oteli açılır. Ve otel hem güzelliğiyle farklanır, hem de ki burada en güzel şarait yer alır. Kempinski Oteli'nin Azerbaycan'da faaliyete başlaması çok güzel hadisedir. Çünkü bu oteller dünya miqyasında çok oteller içinde mühim yer tutmuşlar. Ve Bakı'da Kempinski'nin açılışı aynı zamanda Azerbaycan'ın inkişafının göstericisidir. Bizim şehrimiz inkişaf edir, güzelleşir. Yeni oteller açılır ve investorların Azerbaycan iqtisadiyyatına, xüsusilə xidmət sektoruna diqqəti ve marağı elbette ki bizi çok sevindirir. Ben çok şadam ki, böyle güzel, yaraşıqlı otel Bakıda faaliyete başlayır. Bu şehrimize de əlavə yaraşıq, güzellik verecek. Çok şadam ki, otelin harici görünüşü de güzeldir ve daxili tertibatı da en yüksek seviyededir. Hem otaqlar, hem ictimai yerler, restoranlar, eğlencə yerleri, istirahat zonaları en yüksek seviyededir. Azerbaycan'da bu il turizm ili elan edilibdir ve bu tesadüfi değil, çünkü turizm sektorunun inkişafına büyük dikkat gösterilir. Ben hesab edirəm ki, növbəti illərdə turizm sektoru Azerbaycan'da bizim iqtisadi potensialımızda mühüm yer tutacak. İnkişaf etmiş ölkələrdə və xüsusilə zəngin təbiyyətə malik olan ölkələrdə turizm bu ölkələrin iqtisadiyyatında mühüm yer tutur. Azerbaycan güzel ölkədir. Turizmin inkişafı üçün yerlər var və biz bu imkanlardan istifadə etməliyik. İndi bütün bölgələrdə yeni gözəl müasir mehmanxanalar açılır, turizm mərkəzləri açılır və əlbəttə ki, ən gözəl otellər Bakı şəhərində fəaliyyətə başlayır. Bu il təkcə Bakıda 6-5 ulduzlu otel istifadəyə veriləcəkdir. Onların içində birinci otel Kempinski Badamdar otelidir. Bu özlüyündə gözəl bir göstəricidir. Bir il ərzində bir şəhərdə 6-5 ulduzlu otel, özü də ən məşhur otellər şəbəkəsinə mənsub olan otellərin fəaliyyətə başlaması onu göstərir ki, ölkəmiz sürətlə inkişaf edir, ölkəmizdə xidmət sektoru inkişaf edir. Əvvəlki dövrdə 10-15 il bundan əvvəl investorları Azərbaycanda cəlb edən sahələr sadəcə olaraq enerji sektoru ilə məhdudlaşırdı. Bu da yəqin ki, təbiidir. Çünki o vaxt Azərbaycanda infrastruktura lazımı səviyyədə deyildi. Şəhər nəqliyyatı lazımı səviyyədə deyildi. Ümumiyyətcə, ölkəmizin inkişafı müstəqil ölkə kimi birinci mərhələdədir. Ancaq bugün ölkəmizin indiki dövründə xidmət sektoruna qoyulan sərmayə xüsusi əhəmiyyət kəsb edir və mən hesab edirəm ki, növbəti illərdə bütün istiqamətlərdə bu işlər daha da sürətlə aparılacaq. Bakı dünyanın ən gözəl şəhərlərindən biridir. Bunu həm biz deyirik, həm də şəhərimizin qonaqları etiraf edir. Gözəl şəhərdə qonaqları qəbul etmək üçün gözəl şərait olmalıdır. Bak, burada yaradılan şərait dünya səviyyəsindədir və hesab edirəm ki, Kempinski Otellər şəbəkəsinin çərçivəsində bu otel öz gözəlliyi ilə və funksional mahiyyəti ilə fərqlənəcək. Eyni zamanda mən bilirəm ki, Kempinski
otelinin Azerbaycan'la bağlı başka planlar da var. Bakı'da ve belki de ülkemizin diğer şehirlerinde yeni teşebbüsler ileri sürülebilir. Herhalde bu otelin faaliyete başlaması ve işe başlaması otel biznesini Azerbaycan'da büyük təkan verecek. Azerbaycan'da harici investisiyalar lazım seviyede korunur. Hem qanunvericilik bunu təmin edir, hem ölkə rəhbərliyinin siyaseti bundan ibarətdir. Hem yerli, hem harici investorların sərmayeleri Azerbaycan'da lazım seviyede korunur. Məhz buna görə adam başına düşen birbaşa harici sərmayelerin həcminə görə Azerbaycan uzun illərdir ki, MDB məkanında birinci yerdədir. Ve ona göredir ki, təkcə keçen il təxminən 16 milyard dollar Azerbaycan iqtisadiyyatına yatırılıbdır. Bu il mən hesab edirəm ki, ölkəmizə qoyulan investisiyaların həcmi daha da çox olacaq ve beləliklə ölkəmizin hər tərəfli inkişafı üçün yeni imkanlar yaradılacaqdır. Bu gözəl otelin tikilməsi, fəaliyyətə başlaması böyük hadisədir. Və əlbəttə ki, buraya gələcək qonaqlara da yaxşı xidmət göstərilməlidir. Bu isə oteldə çalışan insanların peşəkarlığından asılı olacaqdır. Mən əminəm ki, bu oteldə otelin adına layiq olan xidmət göstəriləcək və bu oteldə qalan qonaqlar burada qalmaqlarından razı qalacaq. Mən bugün bu tədbirdə iştirak etmək üçün ölkəmizə gəlmiş Kempinski otel şəbəkəsinin Avropa üzrə prezidentini xüsusilə salamlamaq istəyirəm. Bütün qonaqları salamlamaq istəyirəm. Bir daha bu gözəl otelin açılışı münasibəti ilə sizi ürəkdən təbrik edirəm.